Salam əziz həmkarlar, bu videoda sizlərə mürəkkəb tamamlıq mövzusu haqqında bir neçə qeydlər deyəcəm. Üzərində iş hərəkət icra edilən əşyana və ya şəxsi bildirən ikinci dərəcəli cümlə üzvünə tamamlıq deyilir. İngilis dilində tamamlıq mənaca iki yerə bölünür. Vasitəsiz tamamlıq, vasitəli tamamlıq. Vasitəsiz tamamlıq nəyi sualına cavab verir? Vasitəli tamamlıq isə kime, nəyə sualına cavab verir? İndi baxırıq. Vasitəsiz tamamlıq. My father bought a book yesterday. Mənim atam aldı nəyi? Bir kitap aldı. Atam dünən bir kitap aldı. Nəyi aldı? Kitabı. Burada vasitəsiz tamamlıq var. Vasitəli tamamlıq. Bir növ tamamlıq hərəkətin yönəldiyi obyekti bildirir. Kimə, nəyə suallarına cavab verir? Söz önüsüz və ya söz önü olmaqla iki yerə bölünür. Atam dünən mənə bir kitap aldı. Mənə vasitəli tamamlıqdır. My father bought me a book yesterday. Söz önüsüz vasitəli tamamlıqdır. My father bought a book for me yesterday. Söz önüllü vasitəli tamamlıqdır. Tamamlıq quruluşuna görə iki yerə bölünür. Sadə tamamlıq, mürəkkəb tamamlıq. Yalnız bir nitq hissəsi ilə ifadə olunur. Bu sadə tamamlıqdır. Məsələn, we are learning the object now. Biz indi tamamlığı öyrənirik. Burada sadəcə bir dənə yalnız bir nitq hissəsi vardır. Mürəkkəb tamamlıq isə the complex object sayılır. İki və ya daha artıq nitq hissəsi ilə ifadə olunur. Mürəkkəb tamamlıq, tamamlıq budaq cümlədə tabeli mürəkkəb cümlənin ixtisar olunmuş şəklidir. Məsələn, I saw that the students went home. Baş və budaq cümlədən ibarət olur. Məsələn, I saw the students go home. Burada mürəkkəb tamamlıq bu hissədir. Mən şagirdləri evə gedən gördüm. Mən gördüm ki, tələbələr evə gedir. Nəyi gördüm? Tələbələrin evə getməyini gördüm. Yəni burada biz bilirik ki, mürəkkəb cümlələr demək baş və budaq cümlədən ibarət olur. Baş və budaq cümlənin ayrı-ayrı mübtədəsi və xəbəri olur. I saw bizim baş cümləmizdir. That bağlayıcı ilə ifadə olunmuşdur. The students went home. Burada isə ikinci bir mübtədə və xəbərimiz var və bu tamamlıq budaq cümləsi sayılır. Bunun sadəcə ixtisar olunmuş forması mürəkkəb tamamlıq adlanır. I saw the students go home şəklində. İngilis dilində bir qisim təsirli fiil var ki, özündən sonra mütləq mürəkkəb tamamlıq tələb edir. Mürəkkəb tamamlığı aşağıdakı tərkiblər əmələ gətirə bilər. Tamamlıq məsdər tərkibi, to məsdər hissəcikli və to-suz məsdər hissəciksiz olur. Yəni to istifadə olunmadan istifadə olunur. Məsələn, we want our son to speak English well. Biz oğlumuzun ingiliscə yaxşı danışmasını istəyirik. The teacher let me go home. Müəllim evə getməyimi icazə verdi. For to məsdər tərkibi. He waited for me to speak first. O mənim birinci danışmağımı gözləyirdi. Gerund tərkibi vardı. Sonra told us Alice going abroad. Sonra bizə əlini xarici ölkəyə getməsini dedi. Tamamlıq fiili sifət tərkibi olan. My students saw me dancing at the party. Tələbələrim məni şənlikdə oynayan gördülər. Mürəkkəb tamamlıqda məsləri həm davam edici, həm bitmiş, həm də tərzdə işlətmək olar. You seem to be enjoying your new job. Sən yeni işindən həz alan görünürsən. You seem to have lost something. Sən nəsə bir şey itirmiş görünürsən. Məsdər tərkibli mürəkkəb tamamlığı sual sözləri ilə də işlətmək olar. Məsələn, we asked how to get to the airport. Biz hava limanına necə çatacağımızı soruşduq. I can't understand what to do. Mən nə edəcəyimi başa düşə bilmirəm. Mürəkkəb tamamlıq Azərbaycan dilinə iki yolla tərcümə edilə bilir. Ali made sona leave the party isim və məsdər kimi, tamamlıq budaq cümləsi kimi. Ali məcbur etdi ki, sona şənliyi tərk etsin. Ali made sona leave the party. Tərkibində məsdər olan mürəkkəb tamamlıq vasitəsilə Ali sonanı şənliyi tərk etməyə məcbur etdi şəklində kimi tərcümə etmək olar. Əsas fiil cümlədə əsasən xəbər, at hissəsi və tamamlıq rolunda çıxış edir. Xəbər olan əsas fiil şəxsə və zamana görə dəyişir. Tamamlıq olan əsas fiil isə əsasən to, məsdər hissəciyi ilə işlədilə bilir. Want istəmək, play oynamaq hər ikisi əsas fiildir, çünki leksik mənası var və nə etmək sualına cavab verir. I want, I wanted, I shall want to play football. Mən futbol oynamaq istəyirəm, istəyirdim, istəyəcəyəm.
şəklində özündən sonrakı əsas fiili to məsdər hissəciyi ilə tələb edən məsdər tərkibli mürəkkəb tamamlıq tələb edən bəzi fiilləri bəzi nümunələrlə aşağıdakı qruplara ayırmaq olar. Aşağıda ən çox rast gəlinən bir neçə fiil verilmişdir. Təbii ki, bunlar hamısı deyildir. Yəni çoxlu fiillər var ki, onlar tolu məsdər tələb edir. Əqli fəaliyyət bildirən fiillərdən sonra agree, razılaşmaq, believe, inanmaq, consider, hesab etmək, expect, gözləmək, find, tapmaq, forget, unutmaq, know, bilmək, tanımaq, remember, xatırlamaq, suppose, təsəvvür etmək, think, fikirləşmək, trust, inanmaq. Məsələn, we knew him to be a good teacher. Biz onun yaxşı bir müəllim olduğunu bilirdik. Biz bilirdik ki, o yaxşı bir müəllimdir. What did you expect me to do for you? Sənin üçün nə etməyə mi gözləyirdin? İkinci, arzu, istək, niyyət bildirən fiillərdən sonra to intend niyyətində olmaq, hope ümid etmək, to mean nəzərdə tutmaq, to want istəmək, to wish arzulamaq, arzu etmək, should like istərdim, would like bəzən istifadə olunur, to wonder bilmək istəmək, sonra would like istərdim. We want her to come with us. Burada want-dan sonra tamamlığımız gəlib, sonra to-lu məsdər tələb edir. Biz o qızın bizimlə gəlməsini istəyirik. Hiss bildirən fiillərdən sonra to like, love, dislike, hate. Yəni bu hiss bildirən fiillərdən sonra to infinitive istifadə olunur. Yəni sonra tamamlıq gəlir, sonra to infinitive. Əmr icazə göstəriş bildirən fiillərdən sonra, məsələn, order əmr etmək, command əmr etmək, allow icazə vermək, offer təklif etmək, to tell demək, söyləmək. Məsələn, the principal told the teachers to come in time. Məktəb müdiri müəllimlərə vaxtında gəlməyi dedi. Told-dan sonra baxıraq ki, burada tamam mübtədamız sonra to-lu məsdərimiz istifadə olunub. Deməli, icazə əmr bildirən, göstəriş bildirən fiillərdən sonra to infinitive istifadə olunur. Qruplara ayrılmadan aşağıdakı verilmiş fiillər də bir qayda olaraq özündən sonrakı növbəti əsas fiili tamamlıq kimi to məsdər hissəciyi ilə tələb edir. Decide, qərar vermək, qərara gəlmək, to promise, vəd vermək, söz vermək, to plan, planlaşdırmaq, to manage, idarə etmək, to refuse, rədd etmək, to learn, öyrənmək, to arrange, nizama salmaq, to ask, soruşmaq, xahiş etmək, to explain, izah etmək, to understand, başa düşmək, to show, göstərmək, to advise, məsləhət vermək, to teach, öyrətmək, to help, kömək etmək, to expect, gözləmək və s. kimi fiillər var ki, bunlar özlərindən sonraki fiili to-lu məsdərdə tələb edir. İkinci, enjoy, həzz almaq, to suggest, təklif etmək kimi fiillər var ki, onlardan sonra to məsdər hissəciyi işlətmək mümkün deyil. Yalnız gerund işlədir. Bu haqda gerund bölməsində demək geniş izah da verilibdir ki, məsələn, bu fiillərdən sonra biz gerund işlədə bilərik. To tell fiilindən sonra to hissəciyinin işlədilməsi bəzən abituriyentlər tərəfindən çox tez-tez hallarda çaşqınlıq yaradır. Unutmaq olmaz ki, bu hissəcik iki funksiya daşıyır. Biri to magmək şəklindədir, biri AE şəklində, yəni fiilin məsdər hissəciyidir. Bir də ki, söz önüdür, yəni to-lu, to, yəni bəzən məsdərin məsdər hissəciyi sayılır. Buradakı söz önü AE şəklində, YE şəklində, fiilin yönlük al şəklində bərabərdir. Yönlük alına bərabərdir. To tell fiili özündən sonraki tamamlığı ismi to-suz tələb etdiyi halda fiili məsdəri to hissəcikli tələb edir. Məsələn, Roshan said to Ilvi, give me the book. Biz bunu çevirərkən artıq tell fiilindən sonra biz to yazmırıq burada. Sonra xəbəri sifətlə ifadə edilmiş və ya sifətlə təyin edilən isimlə verilmiş cümlələrdə isə tamamlığı to məsdər hissəciyi işlətmək olur. I don't think it is easy to understand gerund. Mən düşünmürəm ki, gerundu başa düşmək asandır. Nuray is an understand interesting person to talk to. Nuray söhbət etmək üçün maraqlı insandır. İngilis dilində bir qisim his qavrayış bildirən fiillər vardır ki, tamamlıq məsdər tərkibli mürəkkəb tamamlıq kimi əsas fiili to məsdər hissəciksiz tələb eləyir. Yəni, bunları bəzən deyirlər birinci qrup fiilləri. Birinci qrup fiilləri əsasən özləndən sonra tulsuz məsdər, ayıncı, yəni qəbul etmir. Bu fiillər belə deyək də, özləri xəbər funksiyasına çıxış etdikdə şəxsi zamana görə dəyişmirlər. Let icazə vermək, make məcbur etmək. Amma qurmaq, düzəltmək mənasında özündən sonra to məsdər hissəciyi tələb eləyir. See təsir etmək,
Feel, hissetmək, notice, sezmək, gözü sataşmaq, observe, əməl etmək, riayət etmək, hear, eşitmək. Bu fiillərdən sonra gələn növbəti əsas fiil şəxsi zamana görə dəyişməz, zaman və şəxs şəkilçisi qəbul eləməz. Yalnız birinci formada to məsdər hissəciksiz istifadə olunur. Məsələn, the gardener made his little son water the flowers. Bağban kiçik oğlunu məcbur etdi ki, gülləri sulasın. Bağban kiçik oğlunu gülləri sulamağa məcbur etdi. Demək, make fiil, məcbur etmək mənasında özündən sonra ikinci bir fiil gəlirsə, onu tulsuz demək tələb eləyir. Demək, əgər make fiilinin biz düzəltmək, qurmaq mənasında istifadə etsək, əlbəttə ki, to ilə istifadə edərik. Çünki bu halda özündən sonraki əsas fiili demək, to-lu tələb eləyir. Məsələn, burada baxsaq, the children made some toys to play. Uşaqlar oynamağa bir neçə oyuncaq düzəltdilər. Burada artıq məcbur etmək yox, düzəltmək mənasını daşıyır. Help fiili özündən sonrakı digər əsas fiili həm to məsdər hissəcikli, həm də to hissəciksiz məsdər şəklində qəbul edə bilər. Ailədə hər kəs bunu başa düşməkdə mənə kömək etdi. Everybody in my family helped me to understand it. Everybody in my family helped me understand it. Yəni help fiilindən sonra biz istəsək tamamlıqdan sonra biz ya to-lu yazaq, ya to şəklində yazmayaq. Yəni bu artıq mənalarında heç bir fərqi yoxdur. Bu fiillərdən sonra gələn digər əsas fiillər şəxs və ya zaman şəkilçisi qəbul etməsə də fiili sifət şəkilçisi qəbul edə bilər. Bu tamamlıq fiili sifət tərkibi adlanır. Bu çətinliyi ayırmaq üçün düzgün tərcümə etmək lazımdır. Tamamlıq fiili sifət tərkibi his və əqli qavrayış ifadə edən aşağıdakı fiillərdən sonra işlədilir. See, görmək, find, tapmaq, hear, eşitmək, feel, hiss etmək, consider, hesab etmək, watch, tamaşa etmək, dare, cürət etmək, need, ehtiyacı olmaq, listen, qulaq asmaq. Məsələn, we saw them crossing the street some minutes ago. Biz bir neçə dəqiqə bundan əvvəl onları yolu keçərkən gördük. Si fiilindən sonra tamamlıq və aynıcılı fiil gəlir. Biz buna tamamlıq fiili sifət tərkibi deyirik. Tamamlıq fiili sifət tərkibi. Tamamlıq məsdər tərkibli mürəkkəb tamamlıq fiilin bitmiş tərzini ifadə edirsə, tamamlıq fiili sifət tərkibli mürəkkəb tamamlıq isə fiilin bitməmiş tərzini ifadə edir. Məsələn, hərəkətin bitmiş tərzi, yəni hərəkət oldu, bitdi. I saw a server. Artıq to-nu qoymuruq burada. Come into the room. Mən gördüm ki, Elsevier otağa girdi. Amma hərəkətin bitməmiş tərzi, yəni hərəkət hələ də davam edirdi. I saw intiqam writing something. Mən gördüm ki, intiqam nəsə yazır. Mən intiqamı nəsə yazarkən gördüm. Yəni, ayıncı olarkən hələ hərəkət davam edir. Amma to-suz olanda, birbaşa ya ayıncısız ya to-suz olanda biz görürük ki, hərəkət oldu, bitdi artıq. Yəni, bitmiş hərəkətləri ifadə edir. Sonra gəldik tamamlıq fiili sifət tərkibi, participle. Bir hərəkəti ifadə edirsə, tamamlıq məsdər tərkibi ardıcıl baş verən hərəkətləri ifadə edir. Məsələn, we saw her come into the hall, sit down at the table, open the book and begin reading. Biz o qızın zala gəlməsini, stolun arxasında oturmasını, kitabı açmasını və oxumağa başlamasını gördük. Yəni, tamamlıq fiili sifət tərkibi bir hərəkəti ifadə edirsə, tamamlıq məsdər tərkibi isə ardıcıl hərəkətləri ifadə edir. Mürəkkəb tamamlıq tərkibləri iki tamamlıqlı tərkib olarsa, adlı halda olan isimlə və ya obyekt halda olan şəxs əvəzi ilə birləşərək tərkib əmələ gətirir. I heard my mother open the door and go out. Mən anamın qapını açmasını və çölə çıxmasını eşitdim. Bu yəlik haldadır. Kimin anamın? I heard her open the door and go out. Obyekt halda əvəzlikdir. Mən onun qapının açmasını və çölə çıxmasını eşitdim. Yəlik haldadır. Sonra adlı hal üstə gəl məsdər tərkibli mürəkkəb mübtədə vardır ki, özündən sonra kəs əsas fiili to məsdər hissəci ilə tələb edir və birlikdə cümlənin mübtədası kimi çıxış edir. Bu fiillər sırasına to make, to see, to hear da daxildir. Lakin fiillər bu tərkibdə məçhul növdə işlədilir. He was made to tell the truth. Onu məcbur etdilər ki, həqiqəti söyləsin. They were seen to cross the street. Yəni, adlı hal üstə gəl məsdər tərkibli birləşmələrdir bunlar. Onları küçəni keçən görmüşdülər. He was heard to play the tar. Onun tar çaldığını eşitdilər. Bir qisim fiillər vardır ki, özündən sonraki növbəti əsas fiili to və ya ing, yəni gerund ilə qəbul etməsi
Məna baxımından müxtəlif cür olur. I remember to call you. Sənə zəng etməli olduğumu xatırladım. Əvvəlcə xatırladım və sonra zəng etdim. Yəni, əgər remember-dən sonra to infinitive gəlsə, biz bilirik ki, burada birinci hərəkət xatırlanır, sonra zəng edir. Yəni, sənə zəng etməli olduğumu xatırladım. Əvvəlcə xatırladım, sonra hərəkətə keçdim, zəng elədim. Amma I remember calling you, sənə zəng etdiyimi xatırladım. Əvvəlcə zəng etdim, sonra xatırladım. I regret to say you what to do. Sənə nə etməli olduğumu deməyimə peşmanam. Peşmanam ki, sənə bunu deməliyəm. Amma I regret saying you what to do, sənə nə etməyini deməyə peşmanam. Etmişəm, indi isə peşmançılıq çəkirəm. Yəni, ing istifadə olunursa, gerund istifadə olunursa, hərəkət üzrə keçmişdədir, indi peşman olur. I need to do more test. Mən daha çox test etmək ehtiyacındayım. Bunu etmək zəruridir, məlum növdür. Ancaq need-dən sonra gerund gəlirsə, bu məhçulluq ifadə edir. I think my book needs correcting. Düşünürəm ki, kitabımın korrektəyə ehtiyacı var, yəni düzəlişə ehtiyacı var. Edilməsi zəruridir və məhçul növdədir. Yəni, yenə deyirəm, əgər need-dən sonra to-do şəklində verirsə, bu məlum növdür, amma ing-li şəklində verirsə, bu məhçul növdədir. Bir də onu sizə qeyd edeyim ki, əgər need-in gerundda özündən sonra gerund gəlirsə, mübtədası canlı şəxs isə, biz onu həm, demək, biz onu götürürük, need üstə gəl to be done şəklində məhçulunu düzəltmək üçün. Ancaq yox, bizim mübtədamız cansızdırsa, onda biz need-dən sonra ing yazmaqla gerund halına gətirib məhçul növünü də düzəldə bilərik. Need-dən sonra to be done şəklində yazıb məhçul növünü də düzəldə bilərik. Bu xüsusi qaydanı da yadınızdan çıxartmayın. Bu qədər mürəkkəb tamamlıq mövzusunu da bilmiş olduz. Əgər sizin üçün faydası oldusa, abunə olmağı və like etməyi unutmayın. Təşəkkürlər izlədiyiniz üçün.